Qarabağı təbrik edirəm. Məncə çox gözəl oynadıq. Birinci yarıda layiqli qələbə qazandıq, doğrudan layiq idik. Çox gözəl bir oyun oldu və bilirsiniz Neftçi mənim üçün həmişə deyirəm ki, Qarabağ iki şirin savaşıdır. Çox önəmli bir qalıdır bizim üçün. Onun üçün şəxsən də gəlib görmək istədim. Axır oyunda onlar qazanmışdı. Bilirsiniz, keçən sezonda onlar şanslıydı. Üç oyunu onlar götürmüşlərdi. Ona görə bu qələbə mənə həzz elədi. Birinci yarıda üstün idik, çox gözəl oynadıq. İkinci yarıda məncə Neftçi çalışdı ki, kontrolü ələ alsın, amma Qarabağ icazə vermədi. Əlbəttə, Neftçinin ataqlı, hücumlu oyunları bizə fürsət yaradı 4-cü gol üçün. Hər iki takımı təbrik edirəm. Məncə gözəl Qarabağ üçün gözəl bir oyundu. Və Qayrat oyunundan əvvəl bu halət ruhu ilə getmə mənə, məncə bu bizə lazım idi. Ona görə mən bunu çox müsbət baxdım. Tabi bu qələbə çempionluq yolunda vacib qələbə yoxsa hələ çempionat davam edirsin? Çox uzun yoldur çempionat. Biz bildik də futbolda heç vaxt sevilmə olmaz. Həm heç vaxt yadına çıxmır. 1989-da Qalatasaray 3 Fənərbahçe 0-da ikinci yarıda 4-3. Futbol belə bir oyundur. Uzun bir marafondu bu. Əlbəttə həftədə 2 oyundu. Ağırdı bizlər üçün. Və şəraitlər də çətindir, bilirsiniz. Bəzi polyalarımız düzgün deyil. Səbaylıq polya məsələ bizi çox narahat etdi, bizi ədişələndirir. Keçlədi ki, polya məsələ, futbolcularımızə zədə almazsan dolayı qorxuruq, əsas oyuncularımızı oynada bilmirik. Orada da çətinliklərimiz var. Yəni, doğrudan da çətin bir prosesdi çəmpiyon olmaq. Hələ, məncə elə üzvürük ki, biz başlamışıq. Amma halət ruhiyyəmiz yaxşıdır. Nəhayət play-off-un qapısını açmaq üzrəyik. Yəni, Almatıda bu maç çox çətin bir maç olacaq. Qayrat da hər halda gücünü göstərdi və üstəlik deplasman maçı. Yəni, nəhayət bu nöqtəni qoya biləcək Qarabağ sizcə? Bəsbəşmək mənasını. Məncə Qarabağ bu il çox gözəl bir komanda yaradıb qurbanıca. Teknik ekibilə, hər şeylə. Mən hesab edirəm ki, doğrudan da biz bu il maksimum şans əldə etmək fürsətimiz var. Qarabağ bu məsuliyyəti dərk etmədi, qurban olacaq oyuncularımız. Ki biz bu qədər, belə deyək, Viyanın qapılarına gəlmişik, gəlin belə deyək. Hesab edirəm ki, bu məsuliyyət hiss ilə gedib orada qələbə edilmək lazımdır. Bəli, mən hesab edirəm ki, olacaq. Bu iki Qarabağın əsas gücünü nədə görürsünüz? Bizi fərqləndirəsə, əvvəlki Qarabağlardan. Məncə qurban olacağın alışları çox isabətli oldu. Məncə, bilirsiniz, bu bəzən də biraz da bəxtdir. Futbolcular düşür, futbolcular tempə düşür. Biz bu il bizim öz yetmələrimizdən çox gözəl meyvə aldıq. Qadının özü, yəni çox gözəl bir komanda yaradıldı. Belə olur, klublarda da belə olur. Klubların yüksəliş illəri olur. Bu il məncə burada əsas Qurban Hoca təbrik eləmək lazımdır ki, qurduğu sistemlə. Mən hesab edirəm ki, Qarabağ özünü yeniləyən bir klubdur. Sistemlərini oxuyur, özünü yeniləyir, inkişaf edir. Təzə metodikalar dəyilir və oraya salırız bu. Necə düşünürsünüz? Qarabağ bu komandanın razısız və heyətin qurulmağından da yəni, hara qədər gedə bilər? Konferansı qrupdan çıxmağını fərz edərsək ki, bir qədər qazanıb qrupdan çıxa hara qədər gəliyə bilər? Final ola bilər mi? Onu baxıb görəcəyik. Nədən də olmasın? Bizi bilirsinizdə keçən səfər Dnipro ilə biz mübarizdə Dnipro haraları çıxdı getdi. Nişə Qarabağ getməsin. Heç bir şey yoxdur, biz özümüzə inanırıq. Siz bilirsiniz, bu Avropa macerası biz 2000 neçə ilində də bir iclasımızda dedik ki, artıq özümüzü kiçik görmək, gəlin artıq böyük fikirləşək, Avropaya oynayaq. Və məncə indi öyrə çəyrək final, yarı final, final oyunlarını oynama zamanıdır, niyə olmasın ki? Amma hər şey bir prosesdir, bir vaxtdır. İnşallah ki, mən güman edirəm olsun. Bunun üçün də əlavə komanda güclənməsi çox vacib olardı. Yəni, qış transfer dönəmi bir dəqiqə uğursuz, üçün sərbəst olub tutamacaq. Amma klub bu yöndə hansı cavabları göstərə bilər? Bugün mən deyə bilmərəm ki, Qurban Hocaya da bizdə bir futbolcu axtarışırıq. Komanda çox stabil və gözəl görülür, bu tertdə, bu ritmdə. Amma Qurban Hocadan bir istək olsa, bir onun öngördüyü bir şey olsa, biz klub olaraq cavab verməliyik. Qayrat, Ağdamımızda işğaldan azad oldu və ölkə rəhbəri ilə ümumiyyətlə klub olaraq fikirləşirmişsiniz ki, Ağdamda Qarabağda imarəti yenidən bərpa edilməsi ilə bağlı hansısa bir işlər görüləcəkmi? O dövlət işidir. Yəni biz indi, bilirsiniz, biz gərək başa düşək ki, Qarabağın bir dənə sponsoru var Azərsundur. Azərsunda çalışan 17 min insanın zəhməti ilə bu klub ayaqda durur. Və doğrudan da çox böyük zəhmətdir bu klubu saxlamaq. Bu klubun demək olar ki, gəliri çox azdır. Gəlir UEFA-dan gəlir, amma heç vaxt özünü doğrultmur. İndi biz iki yolumuz var. Ya gərək
böyük həvəslərimizə, ideallarımızdan vaz keçək, klubun büdcəsini düşürək və haradasa bu yığılan pulları bir yerə investisiya edək. Amma onda artıq Qarabağı bugünkü. Amma Qarabağ artıq öyle bir seviyyə gəlib ki, bunu yapmaq mümkün deyil. Siz Qarabağın adını oradan çəkib aşağı götürmək, ikinci sınıf bir klub yürümək mümkün deyil. Ona görə hesab edir ki, bu dövlətin layihəsidir, dövlətin siyasidir. Mən Qarabağı eğer Avropada oynamaq istəyirəmsəm, heç bir futbolcu Ağdam'a götürmə imkanı yoxdur. Mən kimseyi başa sala bilmərəm ki, biz gedib Ağdam'da oynayaq. Yani onlara şərait var, ailələrinə, futbolcularına. Bu real bir proje mənim üçün deyil. Ona görə hesab edir ki, bugün bir de hələ tezdə Qarabağımızı aldıq. Mümkün deyil. Siz Qarabağın adını oradan çəkib aşağı götürmək, ikinci sınıf bir klub yürmək mümkün deyil. Ona görə hesab edir ki, bu dövlətin layihəsidir, dövlətin siyasidir. Mən Qarabağı eğer Avropada oynamaq istəyirəmsəm, heç bir futbolcu Ağdam'a götürmə imkanı yoxdur. Mən kimseyi başa sala bilmərəm ki, biz gedib Ağdam'da oynayaq. Yani onlara şərait var, ailələrinə, futbolcularına. Bu real bir proje mənim üçün deyil. Ona görə hesab edir ki, bugün bir de hələ tezdə Qarabağımızı aldıq. Hələ orada çox işlər görülməlidir, infrastruktur işləri görülməlidir. Bugün dövlətin günüdür. İnşallah gün gələr ki, bu altyapılar bitər, dövlət eləyər, biz də özümüzə töhfələr verərik. Uğurlaşmasın. Çox sağ olun.